Hər vaxtın xeyir Azərbaycan, hər vaxtınız xeyir bizi gözləyənlər. Bizdən sevdanı bugün görə bilməyəcəksiniz. Çox təəssüf ki, 2 günlük mübarizədən sonra xəstəlik sevdanın cəngini aldı və bugün biz sevdansız təqdim edirik günün ardıncanı. Mən Murat Əşimov sizin qarşınızdayım və Region TV-nin, o cümlədən də 5 bölgə televiziyasının efirində bugün gün ərzində olanları müzakirə edəcəyik, amma anonsların ardınca. Getdi anonsa. Diqqət, diqqət, çox ciddi məsələdir. Yeni sortlar təhlükədə düşürlər. Bu təliyə çox adam düşür. Maliyyə, piramidaları insana hara yönəldir? Bu yay yağış yağmayacaq. Day yağı butardı, nə qədər yağsın? Deyənlər də var, amma çox önəmli və vacib məsələdir. Bu məsələni də araşdıracağıq. Bu gün də hər zamanki kimi bir çox məsələni çatdıracağıq. Gün ərzində olanları bildirəcəyik. Azərbaycanın yaşadıqlarını, Azərbaycan üçün önəmli olan məsələləri sizə çatdıracağıq və Azərbaycanın onlayn mediasının yazdıqlarından danışacağıq sizə. Bilirsiniz, bu sayda çalışan yüzlərlə bizim peşəkar, mütəxəssis, həmkarlarımız var. Amma çox təəssüf ki, onlayn media hələ qədər belə deyək, geniş ictimai tərəfindən oxunmur, çünki hər kəs hələ də onlayn mediaya belə deyək, maraq göstərmir və yaxud da ki, oxunursa da bu müəyyən bir kütlənin əsasən diqqət mərkəzindədir. Ona görə də biz istədik ki, televiziya olaraq geniş kütləyə onlayn mediada çalışan əməkdaşlarımızın da zəhmətini bir göstərək. Çünki Azərbaycanda xəbər gündəminin formalaşmasında çox böyük rolları var və biz də bu xəbərləri Azərbaycanın elə özündən deyən çəkili media qurumlarının yazdıqları xəbərləri sizə çatdıracağıq. Yavaş-yavaş başlayırıq. Milli Az yazır ki, beynəlxalq yeri gəlmişkin keçmədən əvvəl Milli Az'a. Mən onu da vurğulayım. Bütün bu məsələlərlə bağlı bizə Facebook səhifəmizdən də yaza bilərsiniz. Daha doğrusu öz səhifəmizdən. Murat Həşimov və Sevda Rəsulquzu. Sevda indi özü yəqin ki, o tərəfdən, yəni televizordan bizi izləyir. Bilmirəm, burada olub-olmamaq üçün darıxır, ürək döyünür, həyəcanlandı ya yox. Amma Sevdiyə də yaza bilərsiniz, bir hal-əhvalını soruşa bilərsiniz. Və eyni zamanda bütün bu mövzularla bağlı da fikrinizi bildirə bilərsiniz. Və bizim telefonumuz var, qaynar xəttimiz var. 7 gün 24 saat açıqdır və biz sizin bütün təklif, tənqid və təriflərinizi eşitməyə hazırıq. Xüsusən də sonuncunu diqqətə saxlayın. Və salam, keçdik Milli Az'a. Beynəlxalq hərbi tribunalın yaradılmasına maraqlıyıq. Kim maraqlıdır? Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirildi. Aha. Nazirlikdən deyiblər ki, məhz o zaman Ermənistanın hazırki kriminal hərbi siyasi hakimiyyətinin mahiyyəti, onun Azərbaycanlara qarşı saysız hesabsız qanlı cinayət əməllərinin törətməsi aydın sübuta yetiriləcək. Təkcə Xocalı şəhərində dinç Azərbaycan əhaliyə qarşı həyata keçirilən genosid siyasəti kifayət edir ki, Ermənistan rəhbərliyi və erməni səhra komandirləri Beynəlxalq Cinayət Məhkəməsinə verilərək layiqli cəzalarını alsınlar. Onu da bildirək ki, Ermənistan Müdafiə Nazirinin müşaviri 2-5 aprel tarixlərində olan belə deyək, hadisələrlə bağlı Beynəlxalq Tribunalın yaradılması üçün BMT-yə müraciət edə biləcəklərini söylüyüb. Və bu da bizim Müdafiə Nazirliyi Mətbuat Xidmətindən məsələyə reaksiya. APAZ yazdı ki, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı petisiyada imzaların sayı 100 mini keçib. Biz bir neçə gün əvvəl də bu petisiya məsələsini gündəmə çıxarmışdıq. Bilirsiniz, Azərbaycanın haqqçasının tanıdılması, petisiyanın adı belə səslənir. Ədalətin bərqərar olunması və böyük fəlakətin qarşılığının alınması naminə petisiya var. Hansı ki, Amerika Prezidenti Obama administrasiyasının internet səhifəsində yerləşirilir və 100 min imza lazım idi. Artıq imzaların sayı 100 mini keçdi. Yəni Azərbaycanın səsinə həm azərbaycanlılar, həm bizi sevən xarici ölkə vətəndaşları səs verdilər. Biz lazımi sayı topladıq və bu barədə də artıq belə deyək, plan doldu. 105 min idi, mən bir-iki saat əvvəl baxırdım. Şükür ki, biz haqq səsimizi bir belə deyək, auditoriyada da çatdıra biləcəyik. Bax belə, Milli Az yazır ki, eyni zamanda fermerlərə şad xəbər. Satış problemi olmayacaq. Nə ilə bağlı? Ərzaq məhsullarının tədarükü və təchizatı. Açıq səhmdar cəmiyyəti, belə bir açıq səhmdar cəmiyyət mi var? Fermerlərin öz məhsullarını satmaqları üçün böyük imkan yaradacaq. Aha, yenidir bu. Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində olacaq qurum, dövlət müəssisə və təşkilatlarının ərzaq məhsulları ilə mərkəzləşdirilmiş qaydada təmin olunmasını təşkil edəcək. Aha, deməli nədir? Fermer məhsuluna, yəni əgər dövlət
məsələlərinə ərzaq məhsulu lazımdırsa, bu qurum fermerdən alıb dövlət məsələlərini təmin edəcək. Burada qazanan fermer olacaq, eyni zamanda da qurumlar ərzaq məhsulu ilə təmin olunacaq, hansının ehtiyacı varsa. Məqsəd kənd təsərrüfatı məhsullarının istehsalını və emalını stimullaşdırmaq, kənd təsərrüfatı məhsulları istehsalçılarının inkişafını təmin etmək, ərzaq məhsullarının yüksək keyfiyyətini daha da artırmaq və s. və ilə axırdı. Təşəkkürlər Kənd Təsərrüfatı Nazirliyinə və vurğulayaq ki, yazırlar aprelin 1-də Azərbaycan Prezidenti İlham Əliyev ərzaq məhsullarının tədarükü və təchizatı açıq səhmdar cəmiyyətinin yaradılması haqqında sərəncam imzalayıb. 2 gün əvvəl belə bir sərəncam bu açıq səhmdar cəmiyyəti yaradılıb. Bax belə. Trendaz yazdı ki, Azərbaycanda quraqlıq təhlükəsi ciddi məsələdir. Bu il Azərbaycanda yenidən quraqlıq müşahidə olunacaq. Baxmayaraq ki, ilin əvvəlindən başlayaraq bir dəqiqə kəsilmir yağış və yaxud da qar. Son 7-8 ildə qlobal istiləşmənin səbəbindən Azərbaycanda hər il quraqlıq müşahidə olunur. Bu da mən demirəm, bunu kim deyir? Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun İqlim və Aqroiqlim Şünaslıq Şöbəsinin baş elmi işçisi deyir. Deməli, İyulun 3-cü 10 günlüyündən avqustun 1-ci 10 günlüyünə qədər olan müddətdə müşahidə olunur quraqlıq. Ötən il iyulun 20-sindən avqustun 25-inə dək ölkədə quraqlıq var idi. Bu il quraqlıq gözlənilsə də onun intensivliyi ötən ilki qədər olmayacaq. Deməli, quraqlıq Kür-Alaras ovalığında Saatlı, Sabirabad, Salyan, Beləsuvar, Kürdəmir, İmişli, Neftçala rayonlarında, Qobustanı və Abşeronda müşahidə ediləcək iyulun 20-sindən avqustun 5-inə qədər. Yaşayarıq, görərik. Və ya biz anonsda bir məsələni qeyd elədik ki, yerli sortlar təhlükədədir. Söhbət hansı sortlardan gedir? Nədən gedir? Nə təhlükəsi var? Niyə təhlükə olur? Niyə belə bir şərait yaradırıq ki, yerli sortlar təhlükəyə düşsün? Yəni, bir əməkdaşlarımızın reportajı var, onu da izləyək. Mənim Sevdaya buradan salam göndərməyi eşitərək mənə cavab yazdı. Salamlar bir daha. Sonra qayıdırıq studiyaya. Qubanın alma bağları ötən əsrin əvvəllərindən etibarən şimal regionunun əsas meyvəçilik sahələrini təşkil edir. Bu bağlarda bölgənin iqliminə uyğun meyvə sortları yetişdirilir. Qubalı bağbanlar uzun illər arı turş, cırhacı, cibir, ağalma, şıxcanı, əyubi, qəndalma, şirvan gözəli kimi sortlara üstünlüyü verib. Amma hazırda vəziyyət fərqlidir. 1920-ci illərdən bəri Quba bağlarında yetişdirilən yerli sortlarımız olan Qızıl Əhmədi, Sarıtuş və Cırhacı kimi qədimi sortları artıq demək olar ki, müasir Golden Delicious və Yeva kimi sortlar əvəz eləyir. Alma sortları ilə yanaşı bir sıra armud sortları da var ki, tarixin yaddaşına qovuşmaq üzrədir. Bu sıraya armudun Abasbəyli, Cırnəbili, Nararmudu, Qararmud, Sinarmud, Nurumburun, Zəhrəy kimi növləri daxildir. Yerli sortlar əkməyə üstünlüyü verən fermerlər bildirir ki, xarici ölkələrdən gətirilən yeni növlər görünüşünə görə fərqlənsə də, dadı yerli məhsullardan çox yerdə qalır. Ba, mənim uşaqlığım burada keçib. Vaxtı burada vardı, Qızıl Əhmədidir, Sarıtuşdur, Qızıl Əhməd Sarıtuş, Cırğacıdır. İndi gəlib Fransız sortlar, qardaş. Onların yerini verə bilmir də. Qızıl Əhmədiyev, Bilfron, Majne, bunlar sortlar yaxşı sortlar idi. Getiblə şirkət almasını töküblər, Fransız sortlar azad. Əlbəttə dadını bizim alma yeri hara, o hala. Mütəxəssislər bildirir ki, xaricdən gətirilən alma sortlarına üstünlük verilməsinin əsas səbəbi bazardakı tələbatla əlaqədardır. Həcmcə iri və daha şəffaf rəngə malik olan bu növlər daha çox alıcıların diqqətini cəlb eləyir. Lakin yerli alma sortları həm dadına, həm də tərkibindəki vitaminlərin miqdarına görə üstünlüyə malikdir. Xüsusən quru maddə, fərz edək ki, bizim cırhacı sortunda 10-12% isə qran simiddə 6-8%-dir. Fərz edək ki, cırhacı sortunda ümumi şəkər 8-9% isə qran simiddə 6-7%-dir. Vitamin C cırhacı sortunda 6-8 milliqram faiz isə qran simiddə 4-5 milliqram faizi beləliklə götürəndə demək olar ki, bizim bu yerli sortlar gəlmə sortlardan qat-qat üstündür. Yerli sort alma ağaclarının daha bir üstünlüyü isə ölkənin iqlim şəraitinə uyğunlaşmasıdır. Belə olduğu halda ağac növlərinə il ərzində 10-15 dəfə deyil, 4-5 dəfə dərman atmaq kifayət edir. Bu isə hər hektar üçün təqribən 1000 manat qənaət deməkdir. Gördünüz, bu Qubada yaşanan bir problem, alma ilə bağlı. Bu məsələyə bir haşiyə çıxaraq, deməli, mütəxəssislər deyirlər ki,
Hazır mütəxəssislər deyəndə ki, yəni soruşsaz, bu sahənə məşğul olan insan orqanizmi ilə, insan fiziologiyası ilə, biologiya ilə və digər məsələlərlə məşğul olanlar deyirlər ki, insan yaşadığı, doğulduğu arealda olan meyvələri qəbul etməlidir və kənardan gələn istənilən meyvə və yaxud da ki, məhsul o yisə də o canına o qədər də yatmayacaq. Və bir də məsələni qeyd eləyək. Bizim indi bu problemlə bağlı bir telefon bağlantımız olacaq. Kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmov telefon xəttində olmalıdır deyirlər. Eşidirmi bizi? Axşamınız xeyir, Vahid müəllim. Vahid müəllim, bu yerli sortlar niyə yoxa çıxır? Sortla işləmək lazımdır. Yəni, bu uzun müddətli seleksiya işləri aparılmalıdır və bu iş dayandırılmalı deyil. Yəni, davamlı şəkildə seleksiya işi aparlarsa, yeni sortlar yaradılarsa, belə olan halda deməli, ölkə özünün toxuma olan ehtiyacını daxili istehsal hesabına ödəyə bilər. İndi bu deyək ki, yoxa çıxma səbəbi nə ilə əlaqədardır? Nə ilə əlaqədardır? Deməli, davamlı iş aparılmayıb, seleksiya işi aparılmayıb. Aparılan da başdan sovda aparılıb, yəni belə hallarda olub. Biz görürük ki, indi bəzi halda statistikaya baxanda görürük ki, yerli deməli, toxumlardan istifadə olunur, yerli sortlardan istifadə olunur və yaxşı nəticə əldə olunmur. Yaxşı nəticə əldə olmadığı halda, deməli, bu nə ilə bağlıdır? Deməli, məhsuldarlıq aşağı olur və yaxud da o sort stres amillərə dözümlü olmur. Belə olan halda əlbəttə sort sıradan çıxır və get-gedə öz yerini digər ölkələrdən gətirilən başqa sort deməli, toxumlara verir. Burada deyək ki, bayaq süjetdə də vurgulandı. Yəni, bu xaricdən gətirilən məhsulların bazarda satılması da burada səbəb olarmı? Yəni, belə deyək də, xaricdən gətirən o bərbəzəhli, o qəşəng görünən alma daha yaxşı satılır. Buna görə də vermədə neynəsən, pul qazanmalıdır da bir ailəsinə baxmalıdır. O da deyir ki, qardaş, mən bunu əkirəm, biçirəm, bu satılmır, mən nə eləyim, nə tər eləyim? Ola bilərmi bu da səbəb kimi? İndi biz tamamilə başqa bir təsarifat sistemində yaşayırıq da, indi bazar iqtisadiyyatıdır. Fermer, kəndli çalışır ki, daha məhsuldar sort əldə etsin və onun əldə etdiyi sort həm də ətraf o stres amillərə dözümlü olsun. Yəni xəstəliklərə, ondan sonra zərər vericilərə. İndi iqlim dəyişikliyi də baş verir, bu amildə müəyyən rol oynayır. Ona görə də əlbəttə fermerlər çalışır ki, bütün bunları, bu deməli riskləri hesablayır. Ona uyğun da ona sərf edən toxum sortunu əldə edir. Və hətta o belə də çox deyək ki, onun üçün əhəmiyyət kəsb etmir ki, onun qiyməti bahadır və yaxud da ucuzdur. Onun üçün əsas odur ki, o əldə etdiyi o toxum məhsuldar olsun, məhsuldarlığı yüksək olsun, həm də dediyim kimi o stres amillərə dözümlü olsun. Belə olan halda o fermer daha az xərc çəkir, daha çox məhsulu əldə edir və əldə etdiyi məhsulun maya dəyəri aşağı olduğu üçün rəqabət qabiliyyətli olur. Yəni, bu günün tələbinə cavab verən deməli, əsas o sortlardır ki, onlar dediyim kimi stres amillərə dözümlü olur, məhsuldarlıq yüksək olur, məhsulun keyfiyyəti yaxşı olur və əldə olunan məhsul da belə olan halda tələb olunur. Yəni, yaxşı qiymətə satılır. İndi bir məsələni də mənə deyində zəhmət olunuz. Mənə və bütün Azərbaycana. Deyək ki, biz deyirik ki, bu xaricdən gələni almayaq, yerli sortlarımız belə, elə. Yerli sortların, yerli alma növlərinin, məsəl üçün alman deyək də, bu xaricilərdən nə üstündür? Əslində, üstünlük olmalıdır. Ona görə ki, indi təsəvvür edin də, əgər bizim alimlər, bizim o bu sahə ilə məşğul olan deyək ki, peşəkar fermerlər. Əgər yerli mühitə uyğun, yəni yerli torpaq iqlim şəraitinə uyğun
sort elde edirlərsə, o sort üzərində işləyib, ondan yaxşı toxum elde edirlərsə, bundan yaxşı nə ola bilər? Deməli, həmin o toxum daha tez yerli şəraitə uyğunlaşdırılır və həmin yerli sortun tam potensialını reallaşdırmaq da mümkün olur. Hətta sizə deyim, indi baxmayaraq ki, bizim fermerlər meyillidir xaricdən gətirilən o sortları əldə edib onlardan istifadə etməyə. O xaricdən gətirilən o toxumların tam potensialını reallaşdırmaq mümkün deyil. Məhz ona görə ki, o toxumlar, o sort digər ölkələrin hansı ölkədən gətirilib, onun torpaq iqlim şəraitinə uyğun yetişdirilir. O oranındır da. Yəni, orada həmin sortun potensialını 100% reallaşdırmaq mümkün olsa da, digər ölkələrdə bu göstərici aşağı düşür. Təxminən 70%, 75% o potensialı reallaşdırmaq mümkün olur. İndi ən önəmli bir məsələ və siz də bu sahə mütəxəssis kimi mən sizdən soruşuram bunu. Nəyəyək? Nə tər eləyək ki, bu yeri sortlarımızı qoruyaq? Fermer qoruya bilmir. Buna gücü, buna belə deyək, potensial çatmır. Çünki fermer nə eləsin? Xaricdən gələn daha çox alırlar. Nəyə tələb olacaqsa, təbii ki, ona uyğun da bu satışlar gedəcək, ona uyğun da bu sistem qurulacaq. Amma nə eləyək? Yaxşı, bu yerli sortu qorumaq üçün, mühafizə eləmək üçün, saxlamaq üçün nə eləyək? Yəni, hökumət çalışmalıdır ki, bu sahədə alimlər işləsin, institut işləsin, ondan sonra bəzi fermerlər bu toxum istehsalına cəlb olunsunlar. Yüksək səviyyədə super elit, elit toxum istehsal olunsun ki, o toxumu da əldə edən fermerlər yaxşı nəticə əldə edə bilsinlər. İndi statistik məlumatlara biz baxanda görürük ki, ölkədə toxum istehsal olunur. Təxminən bizim 200 min ton deməli bu dənli bitkilərin toxumuna ehtiyac var. Bunun 3-də 1-i daxildə istehsal olunur. Ancaq burada da göstərici baxıram ki, birinci, ikinci reproduksiyalı toxumdur. Sonra bizim ölkənin təxminən elə 180 min, 200 min ton kartof toxumuna ehtiyacı var. Təxminən 300 ton istehsal olunur. 300 ton hara? Deməli 200 min ton hara. Yəni ümumiyyətlə bütün məhsullar üzrə bizim deməli toxumdan asılılığımız var digər ölkələrdən. Bunun qarşısı alınmalıdır. Yerli şəraitə uyğun, daha məhsuldar, stres amillərə dözümlü, yeni sortlar yaranmalıdır və bu sahədə fermerlərə müəyyən yardım etmək lazımdır. Aha. Təşəkkür edirik fikirlərinizə görə, minnətdarıq. Amma bunları eləmək üçün nə gözləyirik, onun sualına belə deyək, cavab tapmaq lazımdır. Və bir məsələni də xatırladım. 83-cü ildə Norveçdə bir proyektə həyata keçirməyə başladılar. 2008-ci ildə bu proyekt sitə elədi, açdılar bu mərkəzi. Norveçdə bir mərkəz yaratdılar. Nuhun gəmisi var idi, belə bir əfsanə var idi. Oradakı kimi bir yer, amma bütün dünyadan, dünyanın bütün ölkələrində, hətta Azərbaycandan da toxumlar aparıldı ora. İdeal şəraitdə də qorunur, hal-hazırda da var. Ora turlar da təşkil olunur. Çox əl çatmaz, yetməz bir yerdədir. Biz də deyirlər, ucqar kənd. Çox ucqar bir yerdədir. Və Norveç kimi bir dövlət buna önəm verib. İndi düzdür, bir balaca bu məsələyə yanaşma, bir balaca pafoslu və yaxud da ki, nə bilim, bir qeyrad görünsə də önəm verilib. Bizim birazdan fasiləmiz olacaq. Qısa fasilə eləyəcəyik. Fasilə ərzində də bizə zəng vura bilərsiniz və yaxud da yaza bilərsiniz. Bizim qaynaq xəttimiz hər zaman açıqdır. Eyni zamanda bizim Facebook səhifəmizdən, Murad Həşimov səhifəsindən mənə yaza bilərsiniz. Sevda Bühnefir də yoxdur. Allah şəfa versin deyirik. Sevdaya da yaza bilərsiniz. Yer gəmişkən birazdan da İlhamla bağlantı eləyəcəm. İlham hadisəni sizə çatdıracaq. Günün ardınca gün ərzində olan kriminal olayları bildirəcək. Qısa fasilə eləyirik. Fasilədən sonra qayıdırıq studiyaya. Region TV-də olursunuz, kanalı çevirmirsiniz. Davam eləyəcəyik. Bu dəfəki səyahətimiz Qubanın Qolaqkənd qəsəbəsi və Ördüc kəndinədir.
Şaiq məşhur Qolaqkənd xalçalarının fərqliliyini araşdırdı. Nuranə Ördüc kəndinin dadlı mətbəxinə qonaq oldu. 79 yaşı olsa da sənət eşki bitib tükənməyən Aşıq Vahid. Durum Qolaqkəndə yanaşı qoşa, görən həsət çəkir ki, qarlaşa. Bir əsrdən çox ömür sürən Ördüc sakini Ayətdənə. Necəsiz? Çox sağ olun. Bu cümə saat 22:30-da buralarda. Mən hələ belə cəngəllik görməmişdim. Deyim ki, bu işdə peşəkaram. Onlar planetdən ən təhlükəli cinayətkar. Biz bura yalnız bir məqsədlə gətirilmişik. Bu planet ov sahəsidir. Yalnız bu bizim planetdir. Bu onun cəngəlliyidir. Onun oyunudur. Qaydaları da o qoyur. Qaçsaq öləcək. Başrolda Adrian Brody'nin iştirakı ilə yırtıcı fantastik trilleri. Aprelin 14-ü, gecə saat 1-in yarısı. Və qayıtlıq davam edirik. Bizə deyirlər ki, sırada İlham bizi gözləyir hal-hazırda. Canlı bağlantıda bizə eşidir hətta. Və indi biz də görə İlhamı eşidə bilirik. Hər vaxtın xeyir İlham. Salam Murad, axşamın xeyir. İlham, gün necə keçdi? Ənənəvi sual və nələri təqdim edəcəksiniz bizə? Murad, bugün hadisədə Bakıda qeydə alınan güllələmə faktı ilə bağlı xəbərimiz olacaq. Daha öncə də xəbər verdiyimiz kimi paytaxtda Bərdə sakini güllələnib. Aparılan istintaq tədbirləri ilə hadisənin sifarişlə törədildiyi ortaya çıxıb. Bundan əlavə Şəmkirdə oğurluq etmək istəyən qadın ev sahibini bıçaqlayıb. Mənzilə basqın olub, əl-qolu bağlanan 52 yaşlı kişinin evi soyulub, özü isə döyülüb. Xəbərlərimiz bunlarla yekunlaşmır. İrəliləyən dəqiqələrdə bu və digər xəbərlərlə bağlı daha ətraflı məlumat verəcəyik. Təşəkkür edirəm İlham. Buyur, təqdim elə zəhmət olmasa. Və bütün bu mövzularla bağlı fikrini yazmaq istəyən günlərdincə hashtag ilə bizə fikrini yaza bilər. Bilirsiniz, artıq 23:45-də sizə sağlaşırıq. İlham məlumatları verəcək, ardından yenə qayıdacaq, davam edəcəyik. Sıra İlhamındır. Baxaq. Bir də axşamınız xeyir, hadisənin bugün olan buraxılışını təqdim edirik. Aprel ayının 11-də paytaxtın Binəqədi rayonunda baş verən silahlı insidentin təfərrüatları bəlli olub. Bərdə sakininin güllələnməsinin sifarişlə yerinə yetirildiyi aşkarlanıb. Xatırladaq ki, şəxsiyyəti məlum olmayan iki nəfər Binəqədi rayonu Cavadxan küçəsində kirayədə yaşayan Bərdə rayonu sakini Hüseyin Qasımova avtomat silahdan bir neçə dəfə atəş açaraq onu yaralamışdılar. Binəqədi rayon polis idarəsinin 7-ci polis bölməsi əməkdaşları hadisə yerindən 10 ədəd 7.62 çaplı giliz götürüblər. Əməliyyat axtarış tədbirləri nəticəsində silahlı insidentin baş verməsinə səbəb olmaqda təqsirləndirilən Bakı şəhər sakinləri Ramil Hüseynli və Günel Süleymanova saxlanılıb. İstintaq zamanı məlum olub ki, Ramil cinayəti 33 yaşlı Günel Süleymanova sifarişi ilə həyata keçirib. Belə ki, hadisədən 10 gün əvvəl eyni binada yaşayan Hüseyin Qasımov Güneli evinə çağırıb. Hüseynin ailə üzvlərinin də evdə olduğunu düşünən Günel həmişə olduğu kimi bu dəfə də onlara gedib. Səhər-səhər mənə çağırdı, saat səhər olmaz gün ordulardı. Evlərinə ki, Orxan işindən ala qədər sənət gəlib evə. Gəl bizə. Getdim onlara, çıxdım evlərinə. Həmin moment anam zəng elədi ki, Günel gəl çörəyi yedir, dedim Hüseyin Məlimgil deyəm. Gəlirəm, düşürəm. Qonşuyuq. Hüseyin müəllim telefonu qoyan kimi çıxdı, başladı üstümə zorakılıq eləməyə. Dişimi sındırmışdı, ağzımı partlatmışdı. Daha sonra Günel yaxın tanışına hadisə ilə bağlı məlumat verərək ondan kömək istəyib. Sahib var idi, dostum. Dedim, bəs mənim başıma belə bir hadisə gəldi, o adamdan qisas almaq istəyirəm. Nə tərsə onu, nə biləm, qorxuzmaq, nəsə. Dedi ki, mən dostum var, deyərəm, onun yaxşı cavabını verir. İnsan oğurluğunda təqsirləndirildiyi üçün 12 il həbsdə olan 33 yaşlı Ramil Hüseynli hadisə zamanı istifadə etdiyi AKM markalı silahı vaxtı ilə Qazaxıstandan 28 min rublə aldığını deyir. O, bu hadisəni törətmək üçün Günel Süleymanovadan 40 min manat istəyib. Mənə sataşıb deyib belə. Məsələn,
hədələmək lazımdır da. Dedim hədələyəndə o sənə pul qaytarsın ki, hədələyəndə bilincə yaxı sən eləmişsən. Sən də avtomatik deyəsən, mən eləmişəm. Dedim ki, elə-belə bu hədəliyim, ürəyindən şey çıxsın da, yaxşı. Polis əməkdaşları Ramilin kirayədə yaşadığı evdən 1 ədəd AKM markalı silah, 22 ədəd patron və 1 ədəd patron darağı aşkar edərək götürüblər. Faktla bağlı cinayət işi başlanılıb. Hazırda cinayət işinin istintaqı Bakı Şəhər Prokurorluğunda davam etdirilir. Bakıda mənzildən meyit tapılıb, Yasamalı rayonunda 81 yaşlı Yuri Zalatkinin mənzildə bağlıqap arxasında köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri mənzilə baxış keçirərkən zərər çəkmişi huşsuz vəziyyətdə aşkar ediblər. Hadisə yerinə çağırılan təcili tibbi yardım stansiyasının həkimləri tərəfindən aparılan ilkin müayinə zamanı Yuri Zalatkinin vəfat etdiyi müəyyən olunub. Gəncədə bu saxlanma hadisəsi baş verib. Şəhər təcili tibbi yardım xəstəxanasından verilən məlumata görə axşam saatlarında tibb müəssisəsinin cərrahiyyə şöbəsinə iki gənc gətirilib. Həkimlərin müayinəsi zamanı üzərində bıçaq yarası olan şəxslərdən birinin dünyasını dəyişdiyi aşkar edilib. Onun 25 yaşlı Tural Məmmədov olduğu müəyyən olunub. Digər şəxsin isə 25 yaşlı Natiq Süleymanov olduğu bilinib. Ona lazımı tibbi yardım göstərilib. Faktla bağlı artıq araşdırmalara başlanılıb. Təxminən yarım saat öncə şöbəyə davadalar sistemində xəsarət alaraq bıçaq yarası ilə xəstə gətirilmişdir. Xəstənin 3-cü, 4-cü, 5-ci barmaqlarda kəsilmiş yaralar var idi. Yaralar birinci cərrahi işlənmişdi. Hal-hazırda xəstəyə travmatoloji tədbirlər göndərildi və ambulator müalicəyə buraxıldı. Şəmkirin Dəllər qəsəbəsində qəribə bıçaqlanma hadisəsi baş verib. 35 yaşlı qadın yaşadığı mənzildə tanımadığı şəxs tərəfindən bıçaqlanıb. Hadisəni qəribə edən isə soyuq silahdan istifadə edən şəxsin də qadın olmasıdır. Şəxsiyyəti məlum olmayan qadın hadisəni törətdiyi evə ticarətçi kimi daxil olub. Bugün səhər saatlarında Şəmkirin Dəllər qəsəbəsində bıçaqlanma hadisəsi baş verib. Qəsəbə sakini 35 yaşlı Ülviyə Nəsibova hələlik şəxsiyyəti məlum olmayan qadın tərəfindən bıçaqlanıb. Bədənin müxtəlif nahiyələrindən yaralanan qadın dərhal Şəmkir Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib, vəziyyəti orta ağırdır. Xəstə Nəsibova Ülviyə saat 11 radələrində Şəmkir Rayon Mərkəz Xəstəxanası 1-ci cərrahi şöbəsinə təcili yardım maşini ilə bədənin müxtəlif nahiyələrinin çoxsaylı kəsilmiş, deşilmiş yaraları diaqnozu ilə daxil olmuşdur. Yaralar birinci olaraq cərrahi işlənib, hal-hazırda xəstənin müalicəsi stasionar şəraitdə davam etdirilir, vəziyyəti orta ağır olaraq qalır. İlkin ehtimala görə hadisəni törədən qadın uğurluq məqsədi ilə Ülviyə Nəsibovanın yaşadığı evə daxil olub. Bu zaman ev sahibi ilə qarşılaşan oğru ona xəsarət yetirərək hadisə yerindən qaçıb. Zərər çəkənin sözlərinə görə həmin şəxs özünü alverçi kimi təqdim edib. Sabah-sabah gəldi, qapını döydü ki, kredita mal satırım. Dedim, lazım deyil. Təkrarən çıxdı, gördüm onu çıxdı onu. Dedi, yolda evdəkilərin bəlkə xoşuna gəlir. Dedim, yox, evdə heç kim yoxdur, mal lazım deyil. Qapını örtdüm, girdim, orta evə girdim, qab qoydum istəyəmpəyə. Qoydum, əyildim, gördüm məni qaranlıqda bastı. Arxama baxdım ki, başımı qaldırdım sizin, güzgüdəcə gördüm onu. Gördüm ki, məndən kreditə masatan adamdır. O mənim üstümə gəldi, pul qızı istədi. Dedim, heç nəyim yoxdur. Biraz ona əl attım, istədim özümü müdafiə edəyim, amma edə bilmədim. Zərər çəkənin həyat yoldaşı Habil Nəsibovun sözlərinə görə, oğru qadın evdən 500 manat nəqd pul, 2 pensiya kartı və qızıl zinət əşyaları götürüb. Ev telefonuna mərzət gəldi, açdım yoldaşım. Yoldaşım dedi ki, gördüm ağlayaraq deyir ki, məni vurublar, pısaqlayıblar, evə oğru girmişdi, tez evə gəldim. Evə gəldim, 2-3 dəqiqə çəkəldi. Gəldim evə, gördüm küçə qapısı bağlıdır, qonşun həyətindən keçdim, qapımıza keçəndə gördüm. Orta otaqda böyük zal var. Orada zalda qanın içində yerə uzanıb, vəziyyətdə uzanıb. Amma huşu özündədir. Hazırda yerli hüquq mühafizə orqanları cinayəti törədən qadının tutulması istiqamətində əməliyyat axtarış tədbirlərini davam etdirir. Fərid Mehdizadə, Natiq Hüseyin, Kamran Lahiczadə, Şəmkir. Bakıda şəxs qohumlardan birini döyüb, digərini isə bıçaqlayıb, Bərdədə isə taksi sürücülərinin müştəri üstündə mübahisəsi bıçaqlanma ilə bitib. Bərdə rayonunda Bəcirəvan kənd sakini Ramil Şükürov həmkəndlisi Mətləb Xanlarovu bıçaqlayıb. Yaralı ətrafda olan insanların köməyi ilə rayon mərkəzi xəstəxanasına aparılıb. Polis hadisəni törətməkdə şübhəli bilinən Şükürovu saxlayıb. İkinci ehtimalla görə münaqişəyə taksi fəaliyyəti ilə məşğul olan iki həmkəndlinin sərnişin üstündə mübahisə etməsi səbəb olub.
Bakıda isə ananı döyüb oğlunu bıçaqlayan şəxs məsuliyyətə cəlb olunub. Suraxanı rayon polis idarəsinin 30-cu polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində aprelin 3-də Bakı şəhər sakini Rəfiqə Həsənovanı döyüb oğlu Vitalika bıçaqla xəsarət yetirməklə sağlamlığına ağır zərər vuran Rövşən Əhədov saxlanılıb. O, zərər çəkən şəxslərin qohumudur. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Bakıda sərnişin avtobus sürücüsünə xəsarət yetirib, hadisə Xətai rayonu Məhəmməd Hadi küçəsində İsuzu markalı 132 saylı xətt avtobusunda baş verib. Naməlum şəxs xuliqanlıq zəminində sürücü Bakı şəhər sakini 30 yaşlı Ehtiram Əhədovun boğaz nahiyəsini bıçaqla kəsib, yaralı xəstəxanaya yerləşdirilib, vəziyyəti qənaət bəxşdi. Polis hadisəni törədən şəxsin axtarışlarını davam etdirir. Bakıda 3 nəfərə xəsarət yetirən şəxs də tutulub. Nərimanov rayon polis idarəsi 16-cı polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində aprelin 9-da Bakı şəhər sakini Sərraf Bağırova yumruqla, Ehtiram Əmirova və İbrahim Bağırlıya isə bıçaqla xəsarət yetirən paytaxt sakini Eldar Həsənov saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Bakıda evə basqın olub, Qaradağ rayonu Lökbatan qəsəbəsində yaşayan 52 yaşlı Vaqif Alışovun evinə maskalı şəxslər hücum edib. Basqınçılar ev sahibinin əl qolunu bağlayaraq ondan pul tələb ediblər. Məqsədlərinə çatan cinayətkarlar ev sahibini döydükdən sonra oranı tərk ediblər. Faktla bağlı artıq araşdırmalara başlanılıb. Bakı şəhər Sabunçu rayon polis idarəsi 12-ci polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində martın 22-sindən aprelin 4-ünədək olan müddətdə Bakı şəhər sakinləri Samir Qurbanlıya, Ceyhun Qasımzadəyə və Oruc Bayramova məxsus evlərdən pul, qızıl və məişət əşyaları oğurlayan şəxs tutulub. Paytaxt sakini Seymur Mirzəyev ilkin dindirilmə zamanı irəli sürülən faktları etiraf edib və bu hadisələri tamah məqsədi ilə törətdiyini bildirib. Seymur Mirzəyevin üzərinə baxış zamanı ondan 3,379 qram heroin də götürülüb. Bugün Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yaralı kişi gətirilib. Ağır kəllə beyin travması diaqnozu qoyulan 41 yaşlı Elxan Məmmədov lazımi tibbi yardım göstərilib və reanimasiya şöbəsinə yerləşdirilib. Xəstəxanadan verilən məlumata görə sərxoş vəziyyətdə olan şəxsin idarə etdiyi VAZ-21011 markalı avtomobil keçid küçəsində işıq dirəyinə və radara çırpılıb. Şöbəyə təxminən 19 radələrində təcil yardım stasiyasının həkiminin müşahidəti ilə avtomobil qəzasında xəsarət alaraq Məmmədov İlxan Akifoğlu 1975-ci təvəllüdlü Gəncə sakini gətirilmişdir. Xəstə gətirilərkən kəskin alkoqol sərxoşluğu, kəllə beyin travması, bədən səthinin müxtəlif nahiyələrinin əzilmiş, sıyrılmış yaraları daxil olmuşdur. Hal-hazırda reanimasyon və travmatoloji tədbirlər aparılır. Xəstənin hal-hazırda ümumi vəziyyətini orta ağırlıqda qiymətləndirmək olar. Bakının Nizami rayonunda zəncirvari yol qəzası baş verib. Rəşad Kazımovun idarə etdiyi Toyota markalı maşın Ünsal Əliyevə məxsus Ford Transit markalı yük maşınına və Xəqan Əliyevin idarə etdiyi VAZ-21007-yə çırpılıb. Hadisə nəticəsində xəsarət alan olmasa da hər üç maşına ciddi ziyan dəyib. İlkin ehtimala görə qəzaya Toyota markalı avtomobilin sürücüsünün manevr qaydalarını pozması səbəb olub. Yararsız hala düşən maşınlar cərimə meydançasına aparılıb. Qəzanın əsl səbəbi aparılacaq avtotexnika ekspertizadan sonra müəyyən olunacaq. Gömrük əməkdaşların ayıq sayıqlığı yenə də öz müsbət nəticəsini verib. İrandan Azərbaycana narkotik tərkibli dərman preparatlarının keçirilməsinin qarşısı alınıb. Biləsuvar Gömrük İdarəsinin Qoşatəpə Gömrük postunda İrandan Azərbaycana gələn sərnişin avtobusuna baxış keçirilərkən qanun pozuntusu aşkar edilib. Xüsusi təlim keçmiş itin İran vətəndaşının idarə etdiyi nəqliyyat vasitəsinin oturacağına verdiyi reaksiya şübhə çəkib. Oturacağın üzlüyündən altından üzəri yapışqanlı lentə sarınmış, hər birində 10 ədəd həb olmaqla ümumilikdə 10 bağlama tapılıb. Nəqliyyat vasitəsinin sürücüsü verdiyi ilkin izahatında avtobusdan aşkar edilən metadon 20 dərman preparatından xəbərsiz olduğunu, sərnişinlərdən hər hansı birinə aid ola biləcəyini bildirib. Narkotik xassəli dərman preparatının aşkar olunduğu oturacağın yaxınlığında əyləşən şəxsin kimliyi müəyyən edilib və Azərbaycan vətəndaşı olan həmin şəxs şifahi sorğu sual zamanı narkotik xassəli preparatın ona məxsus olduğunu etiraf edib. Metadon ölkə ərazisində dövriyyəsi məhdudlaşdırılan narkotik maddələrin siyahısına daxildir. Dövlət Sərhəd Xidməti tərəfindən aprelin 5-də Qazax rayonu Şıxlı kəndi ərazisində yerləşən sərhəd zastavasının xidməti sahəsində Gürcüstandan Azərbaycana keçərkən Fransa vətəndaşı 37 yaşlı Olivier Elayn saxlanılıb. Fransanın Azərbaycandakı səfirliyinin məlumatına əsasən bu şəxs Fransa, Polşa, Serbiya, Slovakiya, Rumuniya kimi ölkələrdə törətdiyi qanunsuz hərəkətlər, zorakılıq halları, oğurluq, ictimai əmlaka, ziyan vurma, ictimai asayişin
pozulması, narkotik vasitələrin istifadəsi ilə əlaqədar cinayətlərə görə dəfələrlə məsuliyyətə cəlb edilib və axtarışlarda saxlanılan şəxs barəsində müvafiq tədbir görülməsi üçün Dövlət Miqrasiya Xidmətinə təhvil verilib. Xaçmaz rayonunun Yalama kəndində yerləşən ziyarətgahda yanğın baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Xaçmaz rayon bölməsinin əməkdaşları cəlb olunub. Yanğın söndürənlər tərəfindən söndürülüb. Faktla bağlı artıq araşdırmalara başlanılıb. Respublikanın daxili işlər orqanları tərəfindən gün ərzində 82 cinayət faktı qeyd olunub, onların da 21 istizlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 22 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri ilə narkotiklərlə bağlı 10 qanunsuz saxlanılan silah-sursatla bağlı bir fakt müəyyən edilib. Cinayət törətdiklərinə görə 39 nəfər həbs olunub. Murad, bugünə hadisədə çatdıracaqlarımız bunlardan ibarət idi. İndi söz sənə. İlham, təşəkkür edirəm bildirdiyinizə görə və minnətdarıq bir daha. Və mən bir daha vurğulayım, biz artıq yayımıza dəyişiklik eləmişik. İlham günün kriminologiyalarını çatdırır və sonra biz qaldığımız yerdən davam edirik. Minnətdarıq bir daha. Və digər xəbərlərdən artıq davam edək. Azərbaycanda saytlar nə yazırdı? Azvision yazdı ki, Azərbaycan nefti 45 dollara satılır. Net 45 dollara yaxınlaşır, üzü yuxarı. Azerlite markalı neftin 1 barelinin qiyməti 1 dollar 50 sent və ya 3,45% artaraq 45 dollara yaxındır. Və bu ilə paraleldə digər bir xəbər də çatdıraq, bilmirəm bir-birindən bir əlaqəsi var ya yox. Lentaz yazdı ki, dollar ucuzlaşıb, Mərkəzi Bank manatın sabah olan rəsmi məzənnəsini açıqlayıb, sabah bir Amerika dollarına aparıb, belə deyə, rəsmi məzənnə ilə manat almaq istəsəz, daha doğrusu manat aparıb dollar almaq istəsəz, 1 dollar 1 manat 52 qəpikdən bir balaca artıqdır. 1,10,5218. Bax belə, bu gün daha fərqli idi. 1 manat 52 qəpikdən daha çox idi, 53-ə yaxın idi. İndi bir balaca azalma qeydə alınır. Və biz bayaq anonsda bir məsələni qeyd elədik ki, diqqətli olun. Bu, sizi bilmədiyiniz şeylərə sürükləyə bilər. Söhbə nədən gedirdi? Maliyyə piramidalarının. Maliyyə piramidalar nədir? Nə olan şeydir? İnsanlar maliyyə piramidalarına necə bulaşır, necə cəlb olunur və bundan qurtulmaq üçün nə etmək lazımdır? Nə isə əldə etmək üçün zəhmət çəkməlisən. Amma hazırda bəzi adamlar zəhmət çəkmədən qazanc əldə etmək istəyir. Elə onların bu istəyini nəzərə alan bəzi fırıldaqçılarda maliyyə piramidası adlı pul qazanmaq və qazandırmaq yolu tapıb. Ölkəmizdə bu üsulun yayıldığını nəzərə alaraq mütəxəssislər vətəndaşları diqqətli olmağa çağırır. Öncə qeyd edək ki, maliyyə piramidası daima pul vəsaiti cəlb etmək hesabına struktur iştirakçıları üçün gəlirin təmin edilməsidir. Piramidanın ilk iştirakçılarına verilən gəlir onun sonrakı iştirakçıları tərəfindən ödənilir. Yəni, burada daha çox gəlir əldə edən də məhz həmin birinci şəxslərdir. Kim başlanğıca düşür, onlar udurlar. Çünki adam az olan hissədə, adam quru qalan hissədə udurlar. Və getdikcə, bu dairə daraldıqca, sözsüz ki, o ucuzanlar və aldananlar ortaya çıxır. Nə formada oynanır? Burada o misal nəyə gətirilir? Deyir ki, bax ha, bu həlqəni qırmaq olmazsa, birdən kimsə tamahlanıb, 5 əvəzində öz adını 4 yazar, onda azalacaqsan, düzdür, tez alacaqsan, amma azalacaqsan, amma həlqə qırılacaq. Belə şəxslər daha çox tanışlıq və qohumluq əlaqələrindən istifadə edərək fəaliyyət göstərirlər. Burada, yenə deyirəm, insanların iki hissindən istifadə edirlər. Birinci hissi məlumatsızlıq, yəni ona deyirlər avamlıq, məlumatsızlıq, savadsızlıq. İkinci his tamah, daha çox heç eləmədən qazanmaq həvəsi. Bir çox hallarda əsl gəlir mənbəyi gizli saxlanılır və uydurma ad altında göstərilir ki, bu da dələduzluq adlanır. Qeyd edək ki, ölkəmizdə maliyyə piramidalarının fəaliyyətini tənzimləyən heç bir qanun yoxdur. Və onlar nə qadağan olunmuyor, nə onlara icazə verilməyib, nə də onlara lisensiya verilməyib. Bunlar ancaq o bank sektoru tərəfindən, banklara, milli bank tərəfindən nəzarət olunan həddə, nəzarət olunan fəaliyyət sahəsində fəaliyyət göstərirlər. Amma belə deyək də, onu qanuna salanda, onlar nəsə bir qanun pozuntusu olanda, ancaq ondan deyəndə ki, bunlar haqqında nə qadağan qanunlar yoxdur, nə onları belə deyək, dəstəkləyən qanun yoxdur.
O hamz onların fəaliyyəti qanunsuzdur. Məlumdur ki, pulsuz pendir ancaq tələdə olur. Bunu nəzərə alaraq hər hansı iş təklifi aldıqda öncə onun legal olub-olmamasını bilmək haqqımızdır. Elə isə bu haqqımızı heç kəsə verməmək və aldanmamaq üçün diqqətli olaq. Jale Qurbanova, Fuad Quluzadə, xüsusi olaraq günün ardınca üçün. Məsələ necədir də? Piramida formasındadır. Aşağıdan yuxarıya doğru bu sistemlərdə pul yığılı-yığılı gedir. Kim qazanır? Tab maşa deyənən. Aşağıda olanlar nə edirlər? Qazanacaqlarını ümid edirlər və bundan ötürü də digər insanları cəlb edirlər. Və həmin insanlara inandırım ki, kimsə kənardan desə ki, ay qardaş, ay bacı, ay əmioğlu, ay dayıoğlu, sənin bu məşğul olduğun şeyin bir şeyə xeyri yoxdur. Nə özünə, nə başqasına, ikinə ziyanı var, onlar sənə bunun əksini sübut eləyəcəklər. Çünki bu sahədə elə qurulub ki, mən əminəm, çünki bu məsələ ilə yaxından maraqlanmışam və yaxına araşdırmışam bu məsələni. Burada qazanmaq ehtimalı, bəlkə də, nə bilim, lotereyada nəsə nə vaxtsa qazanarsınız da, burada da elə qazanacaqsınız. Yəni, ehtimal həm var, həm yox. Və yox daha üstündür. Və bu ilə bağlı da, bu tələyə düşənlərin sayı da artır. Dəfələrlə elanlarda, iş elanları, nə bilim, bu qədər maaşla iş təklif edirik, heç evindən də durma, heç gəlmə, heç yuxuda, yat elə yuxuda pul qazanacaqsın. O qədər belə cəzb edici, şirin təkliflərlə insanı cəlb edirlər ki, insanlar və işsiz insanda gedib aldanır və artıq pul kimə lazım deyir ki, pul qazanmaq istəyir. Və bir balaca yapışandan sonra da oradan çıxa bilmir, çünki ora pul qoyur və nəyisə itirə bilər. Və beləcə, diqqətli olun. Qovum qardaşlı olanda xahiş olunur bu məsələləri çalışın ki, bildirəsiniz. Düzdür, onlara psixoloji təsir göstərməyə çətindir, amma hər halda bildirəsiniz. Aznyusaz yazdı ki, köçkünlər 2 dəfə yarımdan çox daha artıq elektrik enerjisi sərf edir. Azərbaycanda qaçqın və məcburi köçkünlərin istifadə elədiyi elektrik enerjisinin haqqının ödənilməsi üçün 2014-cü ildə dövlət büdcəsindən təxminən 61 milyon manat məbləğində vəsait icra olundu. Deməli, yerli əhaliyə nisbətən 2 dəfədən çox, 2 dəfə yarımdan daha artıq elektrik enerjisi sərf edirlər. Fəlat hesab edir ki, məcburi köçkünlərin istehlak normasının digər kateqoriyalarının müqayisədə yüksək müəyyən edilməsi qeyri-səmərəli istehlaka yol açır. Məskunlaşmamış qaçqınları və məcburi köçkünlərin adam başına aylıq elektrik enerjisi normasına yenidən baxılmalıdır. Təklif olunur. Palata təklif eləyir. Hesablanan palatası təklif eləyir. Nazirlər kabinetinə. Bizim Ruslan Herayev, bizim əməkdaşım, redaktorumuz mənim qulağımda düzəliş eləyir. Nazirlər kabinetinə. Reportaj yazdı ki, Milli Məclisin komitə sədri, bəzi gəlinlər qavuya bilmir. Hadır Əcəblin sözləridir. Adı Rəcəbli deyir ki, Əmək və Sosial Siyasət Komitəsinin sədri Ailə İnstitutunun formalaşmasında adət ənlərimiz mövzusunda iclas olub və bizim xalq deyimlərimizdə bir yasıqda qoşa qarıyasız, qızım sənə ərə veririk, həmin evdən yalnız meytin çıxa bilər kimi sözlər boş-boşuna deyilməyib. Bunlar elimizdən, nəsillərdən gələn kəlamlardır. Əgər biz bu prinsipləri yaşada bilsək, kişinin və qadının ailədə, cəmiyyətdə rolunu daha yaxşı anlamış olarıq. Və bu nitqi Adı Rəcəbli deyib. Və orada bir məsələni də vurğulayıb ki, ailənin təməli xanımdır, xanımın ailədəki yeri və rolu məsələsini biz qabartmalıyıq. Kişi-qadın münasibətləri, ailə məsələləri bəzən təhrif olunmuş formada çatdırılanda ailə institutunun təməlini sarsıdır. Oğlanları tənqid edib, kişiləri tənqid edib, deməli. Deyir ki, bugün bəzi oğlanlar var ki, aha, əlinin üstündə oturub ailəyə sahibliyi qadın eləyir. Adı Rəcəblinin sözləridir. Təəssüf ki, hələ də evə gələn bəzi gəlinlərin qabıya bilmədiyini, yumurta bişirə bilmədiyini görürük. Ruslan, nə dərəcədə aktualdır bu? Bir şey də xatırladım və yekunlaşır, vaxtımız bitir. Qafqaz Info yazdı ki, hava haqqında məlumatı bildirdi. Deməli, Azərbaycanda sabah yağış yağacaq. Gözünüz aydın olsun, çoxdan da yağmırdı, sabah da yağacaq. Özünüzə yaxşı baxın. Sabah eyni saatda gözləyəcəyik. Sevda nənə, ümidvaram ki, günorta 2-də isə sonayla yaşamaq gözəldir deyəcəyik. Hələlik.